Hoş gördük sizler, aziz izleyiciler. Bugünkü verilişimizdə Azərbaycan Respublikasında vergi məcəlləsində 2019-cu ilin yanvarından etibarən edilən dəyişikliklərlə bağlı məsələləri müzakirə edəcəyik. Bugün verilişimizin qonağı 11 saylı ərazi vergilər idarəsinin əməkdaşı Elnur Muxtarovdur. Elnur müəllim, hoş gəlmisiniz. Elnur müəllim, bugün vergi ödəyicilərinin demək olar ki, xüsusilə də qeyri-neft sektorunda fəaliyyət göstərən vergi ödəyicilərinin ən bir nömrəli problemlərindən biri də elektron qaymə və hesab faktura ilə bağlı məsələlərdə üzləşdikləri çətinliklərdir. Bununla bağlı tamaşaçılarımıza məlumat verərdiniz, elektron qaymə ilə hesab faktura arasındakı fərqi izah edərdiniz, zəhmət olmasa. Çox sağ olun, təşəkkür edirəm sualınıza görə. Elektron qayma faktura bildiyimiz kimi 2017-ci ilin mart ayının 14-də Nazirlər Kabinetinin qərarına əsasən təsdiq olunmuş və 2017-ci ilin ortasından artıq tətbiq olunmağa başlamışdır. 2018-ci ildən isə elektron qayma faktura bütün vergi ödəyicilərinin tətbiq olunmağa, yəni bütün vergi ödəyiciləri elektron qayma faktura tətbiq etməyə başlamışdır. Elektron qayma faktura öz yəni təyinatına görə malların hərəkətini, yəni mədaxil və məxaricini, işlərin görülməsini və xidmətlərin göstərilməsini özündə əks etdirən əsas çox sənədidir. Elektron vergi hesab fakturası isə əlavə dəyər vergi ödəyicilərinin ödənişləri əlavə dəyər vergisinin əvəzləşdirilməsi üçün əsas götürülmüş çox sənədidir. Təşəkkür edirik məlumatınıza görə. Elektron faktura ilə bağlı, elektron qaymənin göndərilməsində asan imza mühüm rol oynayır, elədir mi? Asan imza olmadan elektron qaymənin göndərilməsi mümkündür, yoxsa mümkündür, qaydalara görə necədir bu? Bəli, elektron qayma fakturanın tətbiq edilməsində bəli, asan imza istifadə olunur. Bəli, elektron qayma fakturanın həm tərtib olunmasında, həm bir sahibkar tərəfindən digər sahibkarlara göndərilməsində, yəni asan imzadan istifadə olunur. Elektron qayma fakturanın sahibkar tərəfindən tərtib olunub göndərilməsində, yəni üstünlük ondan üstünlük həm də odur ki, elektron qayma faktura bir sahibkar, müxtəlif sahibkarlarla, yəni malların satışı, işlərin və xidmətlərin görülməsi ilə bağlı xidmət göstərərsə, onda həmin sahibkarlara tətbiq etdiyi elektron qayma fakturaları bir elektron imza vasitəsindən və yaxud da asan imza vasitəsindən bir əməliyyatla onu həyata keçirə bilər və göndərə bilər. Demək, əvvəlki vəziyyətdən onun üstünlüyü bundan ibarətdir. Sonra xidmət göstərdiyiniz ərazidə, yəni regionda, 11 saylı ərazidə vergilər idarəsinin xidmət göstərdiyi regionda, belə deyək, qeyri-neft sektorunun inkişafı ilə bağlı sizin vergi ödəyicilərinin statistik məlumatlarında hansı yeniliklər olur? Mən elektron qayma fakturanın tətbiqi ilə bağlı onu sizə deyim ki, elektron qayma faktura vergi ödəyicisi, yəni malını, işinin xidmətini təqdim edərkən, yəni tərtib olunub vergi ödəyicisinə verməlidir. Yox, əgər vergi ödəyicisi, yəni sahibkar malını, işinin xidmətini digər sahibkara təqdim edərkən elektron qayma fakturanı tərtib edib verə bilmirsə, onda mal iş xidmət təqdim olunduqdan sonra elektron qayma faktura tərtib olunub, yəni təqdim olunmalıdır. Digər tərəfdən yanaşıqda da, yəni hər hansı bir sahibkar malı işi xidməti də müntəzəm olaraq, yəni davamlı olaraq təqdim edirsə, yenə də təqdim etdiyi vaxtı qayma faktura tətbiq eləyə bilmirsə, onda qayma fakturanı, elektron qayma fakturanı mal iş xidmət təqdim edilib sona başa çatdıqdan sonra tətbiq etməli. Ancaq elektron fakturanın əlavə qeyd yerində, yəni malın işin xidmətini təqdim etdiyi vaxt göstərilməlidir. Elektron qayma fakturanın tətbiqi artıq bütün vergi ödəyiciləri üçün məcburi xarakter daşıyır və bu həm də ki vergi orqanında vergi məcəlləsinə olunmuş, yəni yeni dəyişikliklərlə bağlı və vergi qanunvericiliyində artıq vergi ödəyicisinin vəzifəsi kimi həyata keçirilir. Qeyri-neft sektorunda bu elektron qayma faktura ilə də elektron qayma faktorunun tətbiqi ilə bağlı inkişafla bağlı ona sizə deyə bilərəm ki, yəni 2017-ci ildə, yəni bəyək qeyd edildiyim kimi 2017-ci ildə elektron qayma fakturanın tətbiqinə başlanılmış, 2018-ci ildə isə elektron qayma fakturanın tətbiqi artıq bütün vergi ödəyiciləri tərəfindən həyata keçirilməyə başlamışdır. 2018-ci ilə həm də biz elektron qayma fakturanın tətbiqi ilə həm adaptasiya dövrü kimi, yəni keçid dövrü kimi də nəzərə ala bilərik.
Artıq 2009-cu, 19-cu ildən isə Vergilər Nazirliyi tərəfindən vergi ödəyicilərinin, sahibkarlarının üzərində elektron qayma fakturanın tərtib olunması, verilməsi ilə bağlı çox böyük yəni, tələblər qoyulmuş və bu tələblər də öz bəhrəsini vermişdir. Biz 2018-ci ilə 2019-cu ilin analiz dövrünə nəzər salsaq, 2019-cu ildə qeyri-neft sektoru ilə qeyri-neft sektoru üzrə dövriyyənin elektron qayma faktura tərtib olunmuş dövriyyənin içərisində elektron qayma faktura tərtib olunmuş dövriyyənin payı artıq 68% olmuşdur. Bu ilk yarım ildən, yəni ilk 6 ay nəzərə alsaq, bu 2018-ci ildə isə eyni analoji, yəni dövrü, müvafiq dövrü götürsək, bu 60% olmuşdur ki, yəni dövriyyənin içində elektron qayma faktura tərtib olunmuş dövriyyə. Bu da yəni 8% artım 2019-cu ilə 2018-ci ilə müqayisə etdikdə 8% artım olduğunu nəzərə çarpır, yəni görsənir. Bir sual da tamaşaçıları maraqlandırır. Əgər elektron qayma fakturanın tərtibində edilmədikdə, yəni vergi ödəyicisi tərəfindən buna əməl edilmədikdə qanunvericiliyə uyğun olaraq hansı sanksiyalar tətbiq olunur? Ümumiyyətlə, onu bildirim ki, dövriyyənin sənədləşdirilməsi kimi əsasən artıq üzrə elektron qayma faktura çıxış edir. Çünki sahibkar tərəfindən malın, işin, xidmətin təqdim edilməsi zamanı verilməli olduğu rəsmi sənəd artıq elektron qayma fakturadır. Həm də elektron qayma faktura, deyim ki, bir sahibkarın digər sahibkara təqdim etdiyi malının, işinin, xidmətini rəsmiləşdirən, yəni təqdim etdiyi malının işinin xidmətinin təqdim edilməsinin sübutu kimi çıxış edir. Həm eyni zamanda da sahibkarlar arasında münasibətin rəsmiləşdirilməsinə gətirib çıxarır. Elektron qayma faktura həm sahibkarla vergilər orqanı arasında olan münasibətlərin məsafədən çıxışına gətirib çıxarır. Bu da vergi orqanının sahibkara məsafədən çıxışının nəzarət edilməsi sahibkarın öz fəaliyyətinin də sərbəst həyata keçirilməsində çox böyük yəni, şərait yaradır. Bəli. Bəs əgər yerinə yetirməzsə, hansı sanksiyalar? Təbii ki, indi artıq elektron qayma fakturadan qayınmaya meyilli olan şəxslər vardır ki, bu kimi hallarda da vergi orqanının əsas məqsədi bunun qarşısını almaqdır. Yəni, müşahidələr göstərir ki, artıq bu kimi hallar adətən ticarət sahəsində daha çox bu dəqiqə, yəni ticarət sahəsində də xırda, bəli, ticarət sahəsində daha çox özünü büruzə verir. Bu da xırda sahibkarların, xırda ticarətlə məşğul olan sahibkarların öz mallarını əldə etdikdə, yəni elektron qayma faktura tətbiq elektron qayma faktura almağa meyilli olmurlar. Bu da onların yəni elektron qayma fakturadan yayılmasına gətirib çıxarır. Belə deyək, çöldən çölə mal alıb satırlar. Yəni bu da vergidən gizlənmə sayılır da. Buna görə hansı sanksiyalar? Vergilər Nazirliyi də bunu nəzərə alaraq, əvvələ birincisi onu deyim ki, Vergilər Nazirliyi yəni birinci sahibkarların bu baxımından yəni maarifləndirilməsi işini həyata keçirməyi də öndə daha çox maarifləndirilməsi işini həyata keçirir. Yox, əgər bəli, bu maliyyə sanksiyası da tətbiq olunur ki, nəzərdə tutulmuşdur ki, maliyyə sanksiyası da son bir necə deyim, vasitədir ki, yəni sahibkarlara yayılmasının qarşısını almasını tətbiq olunur. Sualınıza uyğun olaraq onu bildirim ki, elektron qayma fakturanın yayılmasından maliyyə sanksiyaları əvvəllər onu bildirim ki, 2019-cu ilin yanvar ayının biri dəyişikliklərdən əvvəl sahibkarlar malı əldə edib, sahibkar öz sahibliyində saxladığı mallara görə, elektron qayma fakturası olmayan mallara görə maliyyə sanksiyası tətbiq olunurdu. Ancaq indi 2019-cu ildə yanvar ayının birindən vergi qanunvericiliyində olmuş dəyişikliklərlə bağlı onu bildirim ki, sahibkar öz malının işini, xidmətini digər sahibkara təqdim etdikdə, elektron qayma faktura tətbiq etmədikdə artıq həmin sahibkarlara da maliyyə sanksiyası tətbiq olunur. Sahibkar əgər öz malını, işini, xidmətini digər sahibkara təqdim etdikdə, elektron qayma faktura tətbiq edib vermədikdə, demək, təqvim ili ərzində buna birinci dəfə rast gəlməyərsə, yəni birinci dəfə bu əməliyyatı edərsə, həmin sahibkarın təqdim etdiyi malın dəyərinin 10% miqdarında sahibkara maliyyə sanksiyası tətbiq olunur. Təqvim ili ərzində buna ikinci dəfə rast gəlinərsə, həmin sahibkara həmin təqdim etdiyi malın dəyərinin 20% miqdarında maliyyə sanksiyası tətbiq olunur. Buna üçüncü və daha çox dəfə rast gəlinərsə, yəni həmin sahibkara təqvim ili ərzində üçüncü və daha çox dəfə olduqda 40% dəyərində malın miqdarını 40% miqdarında maliyyə sanksiyası tətbiq olunur. Eyni ilə analoji olaraq
onu bildirim ki, sahibkarın sahibliyində qaldığı elektron qayma faktura olmayan, yəni mala görə də analoji mali təqdim ilə ərzində həmin analoji maliyyə sanksiyaları tətbiq olunur. Və sizin dediyinizdən belə başa düşdük ki, əsasən elektron qayma fakturanın tətbiq olunmasında əsas məqsəd vergi ödəyiciləri ilə vergi orqanları arasında şəffaflığın təmin olunması, açıqlığın təmin olunması, gizli kölgə iqtisadiyyatının aradan qaldırılması məqsədi daşıyır. Xüsusilə bu 2019-cu ilin yanvar ayından vergi məcəlləsində edilən dəyişikliklər də keçirilir. Və bu baxımdan sizin xidmət göstərdiyiniz ərazidə müsbət nəticələrlə rastlaşmışsınız, varmı? Müsbət nəticələr varmı? Əvvəlki illərlə nisbət? Bəli, əvvəlki illərlə müqayisədə bayaq qeyd elədiyim kimi, yəni qeyri-neft sektorunda qeyri-neft sektorunda dövriyələrin içində elektron qayma faktura tətbiq olunmuş dövriyələrin sayı anında artım 8% artım nəzərə alınır, nəzərə çarpılır. Yəni bu da vergi orqanının 2019-cu ildə vergi ödəyiciləri üzərində elektron qayma fakturanın tətbiqi ilə bağlı nəzarətinin gücləndirilməsini, yəni öz müsbət nəticəsini verməsi ilə yəni nəzərə çarpılır. Sizin hal-hazırda 11 saylı ərazi vergilər idarəsi əsasən tək mərkəzə aran deyil, o cümlədən digər regionları da əhatə edir. Neçə rayon əhatə edir? 5 rayon əhatə edir və həmin rayonlarda əvvəlki dövrlə nisbətdə sizin dediyinizdən də biz belə başa düşdük ki, müəyyən vergi ödəyicilərinin həm sayında, həm keyfiyyətində müsbət dəyişikliklər artım olmuşdur. Bir sual da xüsusilə vergi ödəyicilərini maraqlandırır. Bu bir qədər belə demək mümkünsə vergi ödəyicilərinin elektron qayma faktura və o cümlədən hesabatların verilməsi ilə bağlı qəliz prosedurlardan keçir. Ola bilməzmi ki, bunun hansı yolları ola bilər ki, bunu sadələşdirmək mümkün olarmı? Bəzi vergi ödəyiciləri belə deyək. İndi böyük əksəriyyət vergi ödəyiciləri kənar vergi xidmətlərinin dəstəyi və köməyi olmadan bunu həyata keçirə bilmirlər. Bunu sadələşdirmək mümkündür mü? Elektron qayma fakturanın fakturalarından elektron milisiya fakturasının birləşdirməsindən sizə bu ayda davranmaq verir ki, elektron qayma fakturalarının verilməsi bildiyimiz kimi, bəyətdə qeyd edildiyim kimi 2017-2018-ci ilə artıq tətbiq olunur. Elektron milisiya fakturasının tətbiq olunması isə yəni elektron vergi, əlavə dəyər vergi ödəyicilərinin əlavə dəyər vergisinin ödənilmiş əlavə dəyər vergisinin əvəzləşdirilməsi ilə bağlı tətbiq olunur elektron vergisi fakturası. Əlavə dəyər vergisi ödəyiciləri ödədikləri elektron vergisi fakturası olmazsa ödədikləri əlavə və ya dəyər vergisinin əvəzləşdirilməsini həyata keçirə bilməz, əgər elektron vergisi fakturası tətbiq etməzsə. Elektron qayma fakturaları, elektron vergisi fakturası özlərində eyni məlumatı, eyni informasiyanı əks etdirdiyi üçün bəli, gələcəkdə yəni elektron qayma faktura ilə elektron vergi fakturasının birləşdirilməsi nəzərdə tutulmuşdur. Yəni bu da ki, vergi ödəyicilərinin bir əməliyyatla bağlı bir neçə yəni bir sənəd tətbiq etməsi üçün nəzərdə tutulub, bir elektron qayma faktura və tətbiq etməsi nəzərdə tutulmuşdur. Bu da sahibkarların demək olar ki, sənəd arasında sənəd dövriyyəsini minimumlaşdırılmasına gətirib çıxarır. Təşəkkür edirik, çox sağ olun. Əziz tamaşaçılar, hatırladım ki, bugünkü qonağımız 11 saylı Ərazi Vergilər İdarəsinin əməkdaşı Elnur Muxtarov idi. Bugün vergi sistemindəki son dəyişikliklər, bu cümlədən elektron qayma və elektron hesab faktura ilə bağlı çox vacib məlumatlar diqqətinizə çatdırıldı və ümid varıq ki, bu məlumatlar vergi ödəyiciləri üçün çox səmərəli məlumatlar olacaqdır. Bir daha təşəkkür edirik. Sizə də təşəkkür edirik. Çox sağ olun.